ki halk için yaşamırsa, yanmırsa, öz hakkını düşünse, halk hakkını düşünmüşse o yaşamır. Murov Dağı'nın sinesini yollar çekip, hoş hayalar çok dalmışlar. Gel özelliği. Benim kadar seven Azerbaycan'ım yoktur. İnqilab Ədiloğlu Nadirov Heydər Əliyev məktəbinin parlaq simalarından biri 25 aprel 1940-cı il tarixdə Ağcabədi rayonunun Hüsülü kəndində doğulub. İndiki Gəncə Dövlət Universitetini bitirdikdən sonra doğulduğu rayonda orta məktəb müəllimi, Komsomolun ikinci, sonra isə birinci katibi, kolxoz sədri vəzifələrində çalışıb. 1971-ci ildə Heydər Əliyevin onun sədri olduğu kolxoza gəlişi Nadirovun karyerasında dönüş nöqtəsinə çevrilir və Ulu Öndərin xeyir duası ilə iqtisadi cəhətdən geridə qalmış Kəlbəcər rayonuna 12 ildən artıq müddətdə başçılıq eləyərək rayonu keçmiş SSR-nin ən qabaqcıl bölgələrindən birinə çevirmişdi. 1988-ci ildə Respublikadakı hakimiyyət dəyişkənliyi nəticəsində o zamanki rəhbərlik tərəfindən repressiyalara məruz qalmasına baxmayaraq Heydər Əliyevin hakimiyyətə qayıdışından sonra Bakının ən problemli rayonlarından biri olan Binəqədiyə başçılıq eləyərək bir çox məsələləri kökündən həll etmişdi. Hazırda təqaüdçüdür, yaradıcılıqla məşğuldur. Ərazi etibarilə ən böyük, iqtisadi cəhətdənsə ən geridə qalmış rayona İnqilab Nadirov kimi inqilabi dəyişikliklər etməyə qadir olan enerjili rəhbər lazım idi. Elə də oldu. Kəlbəcər rayon partikomitəsinin birinci katibi yox idi. Mən gəldim, dedilər ki, sən elə gözləyirik. Nə gözləyirsiniz, dedilər ki, Kəlbəcər birinci katibi səni gözləyirik. On iki il yarım Kəlbəcər rayon partikomitəsinin birinci katibi seçildim. Mənim həyatımda bir çox böyük əlamətlər il oldu. Kəlbəcərə gəldiyi ilk 4 ay müddətində rayonun iqtisadi vəziyyətini dərindən öyrənib təhlil edir. İnkişafı üçün tələb olunan işlərdən, səmərələşdirici təkliflərdən ibarət 10 səhifəlik, 11 bəndlik sənəd hazırlayıb, Mərkəzi Komitəyə gələrək Heydər Əliyevə şəxsən təqdim edir. Rəhbər öz yetirməsinin təkliflərini diqqətlə dinləyir. Sənədin üzərində işləyib, ona səhifə yarımlıq dərkənar qoyaraq icrasını Nazirlər Sovetinə tapşırır. Tezliklə bu təkliflər rayonun iqtisadi və mədəni inkişafına təkan verəcək mühüm qərarların qəbul edilməsi ilə nəticələndi. O vaxta qədər Azərbaycanın heç bir rayonu barədə belə qərarlar verilməmişdi. Beləliklə, İnqilab Nadirov Kəlbəcərdə inqilabi dəyişikliklərə başlayır. Kəlbəcəri mən Respublikada ən geridə qalan rayonu iqtisadi cəhətdən rentabilliyi -24-dən mənfi rentabilliyi -58-ə qalırdı. Resirdə birinci yer idi. Kəlbəcər deməli məndən ötəri oldu bir məktəb. Heydər Əliyev məni qəbul eləyəndə dedi, sənə bir söz deyəcəm. Demək, rakomda birinci katib seçilir. İkinci katib seçilir. Üçüncü seçilir, dördüncü, beşinci və s. Amma bunların içində məsuliyyət birinci katibin üstündədir. Bax, sən göndərilirsən ora, məsuliyyət səndən tələb olunacaq. Bunu sən bilməlisən. Bu, mənim qulağımda bugünkü günə qədər qalıbdır, sırğadır. Kəlbəcər rayonu yaranandan hələ Kəlbəcər rayonu sərbəst özünü təmin elədiyi olmuşdur. Bütün illər ərzində həmişə dotasiyanın, dövlətin hesabını yaşayıbdır. İşin nəticələrinə görə əmək haqqı vermək haqqında tövsiyələr yazdım. Kənd Təsərrüfat Nazirliyinə mütəxəssislər çağırdıq. Bunu təxminən üstündə 2 ay işlədim. Demək, mən avqust ayında gəlmişdim Kəlbəcərə.
Uca Demir sentyabr ayında Uca ben tövseyle yazı kurtarmıştım. 1977 yılın yanvar ayının birinde artık demir rayonu ben geçtim demir tesarrufat hesabına. Demir işin neticeler nedir? Demir büyüğüne yığırsan 100 kilo tütün. Tütünün kilosu 6.60 kapıydı. 100 kilo kapına koyursan 6.60 kapıyı oradan alırsan götürsen çıksın gelirsen. Ben bu soru tetbik edildiğinden sonra bir yılın içerisinde 5 yıllık planı yerine getirdik. Ondan sonrasında demir inkişaf başladı. O cemaat açlık taşını bir defeli yattı. Yoksulluk taşını bir defeli yattı. Laçınqaya yol çekildi. Yer küresi yaranından beri bura insan ayağı değmişti. Ben bura ne bir karar vermişim, ne bir getname vermişim, ne 5 mat pul vermişim. Adamların kuvvetiyle 2 ile yol çektirmişim Laçınqayasına. Laçınqaya çekilen yol kelbecerlilere 100 hektara yakın mümbit torpaq ve biçenekler kazandırdı. İnsanların ihtiyarına verilen bu yeni ərazi kent təsərrüfatına, xüsusilə də maldarlığa və ümumilikdə rayonun cifahına xidmət etməyə başladı. Və onun da böyük açılışını keçirmişik. Laçınqayasını çəkib istifadə verəndə 40 dənə qoyun qurban kəsildi. Kəlbəcər şəhər standartlarına uyğunlaşdırıldı. Tikinti üçün əlverişli olmayan, enişli yoxuşlu relyefə malik Kəlbəcərdə yeganə düzəngah olan Yuxarı Düz adlı 50 hektarlıq ərazidə iməclik yolu ilə yeni şəhər masivi salındı. Orada rayon rəhbərliyinin inzibati binaları, poçt, telefon stansiyası, mehmanxana, ilk 5 mərtəbəli yaşayış binaları və digər obyektlər tikildi. Həmin ərazidə ilk helikopter meydançasının inşa edilməsi ilə Kəlbəcərə hava yolunun açılması da məhz İnqilab Nadirovun adı ilə bağlı idi. Onlar mən ürəyimin qanı ilə tikmişəm olsa. Kəlbəcər şəhəri. Ürəyimlə tikmişəm onları. İlk dəfə olaraq Rus məktəbi açıldı. Bununla da Kəlbəcərin gəncləri Sovet İttifaqının istənilən yerində ali məktəblərdə təhsil almaq imkanına malik oldular. Sonradan Moskvada, Leningradda, Voronejdə, Kiyevdə, Daşkənddə və SSR-nin digər böyük şəhərlərinin ali məktəblərində təhsil almış Kəlbəcərli gənclər hər fürsətdə Nadirova bu imkana görə minnətdarlıqlarını bildirirdilər. Şahmat məktəbi tikilib istifadəyə verildi. Gənclərin asudə vaxtının səmərəli keçməsi, onların hər tərəfli inkişafı üçün müasir tələblərə cavab verən Şahmat məktəbinin tikilməsi uzaq dağ rayonunda böyük bir yenilik idi. 17 qrupda 300-dən çox məktəblinin məşğul olduğu bu Şahmat məktəbinin binası da özünə məxsus dizaynı ilə seçilirdi. Binanın fasadı Kəlbəcərin öz perlit daşları ilə bəzədilərək Şahmat lövhəsi və fiqurlarını təsvir edirdi. Tarix Diyarşünaslıq Muzeyi yaradıldı. Kəlbəcərin özünə məxsus daşları ilə tikilib dizayn edilmiş daha bir bina Tarix Diyarşünaslıq Muzeyinin ixtiyarına verildi və SSR-də tarixçi alimlərin diqqətini cəlb edərək Azərbaycanın qədim tarixini, adət-ənənələrini tanıtdırmağa başladı. Muzeydə 47 minə yaxın eksponat toplandı. Muzeyi ayrı-ayrı vaxtlarda 67 ölkənin nümayəndəsi, alimlər ziyarət etmişdi. Onlardan biri, SSR-i Elmlər Akademiyasının müxbir üzvü Marakuşov xatirə dəftərinə bu sözləri yazmışdı. Bu, dünyada etnografiyaya həsr olunmuş nadir və əvəzsiz muzeydir. İsti suda su doldurma zavodu tikildi. Öz kimyəvi tərkibi və fiziki xüsusiyyətlərinə görə dünyada məşhur olan Karlova var bulaqları ilə eynilik təşkil edən və bəzi xüsusiyyətlərinə görə unikal olan isti su mineral suyunu dünyaya tanıtdırmaq üçün 1980-ci ildə isti su sanatoriyasının tərkibində su doldurma zavodu tikildi. Burada yuxarı isti su, aşağı isti su, qoturlu və tutqun mineral su yataqlarından gündə 800 min litrdən artıq mineral su istehsal edilirdi.
xəstəxana, poliklinikalar tikildi. Rabitə, elektrik şəbəkəsi yaxşılaşdırıldı. Titan zavodu inşa edildi. Yeni iş yerləri açıldı. Kəndlərdə yaşayış üçün şərait yaxşılaşdırıldı. Oraya yollar çəkildi. Kəlbəcərin bulaqlarından evlərə su xətləri çəkildi. Bir sözlə, əgər 1920-75-ci illərdə, yəni 55 il ərzində rayon üzrə cəmi 23 milyon rubulluq işlər görülmüşdüsə, 12 il ərzində bu rəqəm 90 milyon rublu ötmüşdü. Kəlbəcər Azərbaycanın qabaqçıl rayonlarından birinə çevrilmişdi. Hətta Respublikanın digər dağ rayonlarında Kəlbəcər rayonunun təcrübəsini geniş tətbiq etmək üçün göstərişlər verildi. Tez bir zamanda kimlərinsə perspektivsiz, gələcəyi olmayan rayon hesab etdikləri Kəlbəcərdə həyat canlandı. Mən oraya gedim, Kəlbəcərdə adam qalmamışdı. Hamı çıxıb dağılıb getmişdi rayonda. Yay ərzində Kəlbəcərdə çıxırdı şəhərin ortasını gəzməyə, adam tapılmırdı. Hamısı qaçıb getmişdi yazıqlar, çörək dərdindən aran rayonlarına. Amma onlar görəndən sonrasına ki, ta sağdığı südün pulunu alır, verdiyi tütünün kilosunu pulun qapanın divində alır, bunun bir matını uğrayan yoxdur filan, ondan sonrasına bir... Deməli, çox keçmədi ki, bir ilin ərzində, cəmaatda elə bir inan yarandı ki, mən artıq oradayamsa, onun bir matını uğrayan olmayacaq. Və o da gətirdi nəticədə. Bir ilin sonunda ona gətirdi ki, 5 illik plan yerə gitdi. Və onun ötəri birisi, həm alın təri lazımdır, həm burada yanar ürək lazımdır, həm vicdan lazımdır. Alın təri, yanan ürək, vicdan. Məhz Heydər Əliyev məktəbinin aşıladığı əsas xüsusiyyətlərdir bunlar. Bu məktəbin yetirdiyi kadrlarla dağı dağ üstə qoymaq, lap elə Kəlbəcər kimi dağlıq bölgənin inkişafını dağlara yüksəltmək olardı. Kəlbəcərlə daim maraqlanan, ona qayğı göstərən, diqqətdə saxlayan Heydər Əliyev də elə bunu istəyirdi. Maraqlıdır, bəs görəsən Kəlbəcərə bu xüsusi münasibətin səbəbi nə idi? İnqilab Nadirov özünün Tarixə qovuşan illərim adlı kitabında bu sualı belə cavablandırıb. 1979-cu il noyabrın 10-da Heydər Əliyevin qəbuluna çağırıldım. Respublika rəhbəri mənə Azərbaycan Kommunist Partiyası Mərkəzi Komitəsi adından təşəkkürünü bildirdi. Təşəkkürün səbəbini soruşdum. Azərbaycanın rəhbəri dedi ki, hətta Mərkəzi Komitədə, Nazirlər Sovetində belə təhlükəli söhbətlər gedirdi ki, güya Kəlbəcər tamamilə perspektivsiz bir rayondur. Çıxış yolu əhalini oradan köçürtmək, inzibati ərazi vahidini ləğv etmək, heyvəndarlıq üçün yaylaq yerinə çevirməkdir. Amma Heydər Əliyev bu sözlərin səmimiyyətinə həmişə şübhə ilə yanaşaraq, bunun arxasında gizli bir məqsəd dayandığını hiss edibmiş. Yoldaş Nadirov, sizin işiniz mənim şübhələrimi bir daha təsdiqlədi. Əvvəldə, indi də hiss edirəm ki, burada hansısa məkirli niyyət var. Əhali Kəlbəcərdən qətiyyən köçürülməməlidir. Bu məkirli niyyəti mən sonralar 80-ci illərin axırlarında tam dərk etdim. İstər Laşın, istərsə də Kəlbəcər Ermənistanla o zamanki Dağlıq Qarabağ Muxtar vilayəti arasında yerləşirdi. Bu maniyəni tədricən aradan götürmək üçün 3054 kvadrat kilometrlik ərazisi olan rayon iqtisadi cəhətdən perspektivsiz elan edilərək boşaldılmalı. Daha sonra Ermənilər maniyəsiz bir şəkildə orada məskunlaşmalı, ərazi mənimsənilməli idi. Heydər Əliyev isə öz uzaq görənliyi ilə ermənilərin, eləcə də Respublikamızdakı ermənipərəst qüvvələrin bu xain planlarını beləcə alt-üst etdi. Zəngin təbii ehtiyatları, can dərmanı mədən suları, əsrarəngiz təbiəti və iqlimi ilə Kəlbəcər Azərbaycanın qiymətli incisidir. Bu yerin altı da, üstü də sərvətdir. Mənfur qonşularımız da bunu yaxşı bilirdilər. Belə olmasaydı, nəyin bahasına olursa olsun, torpaqlarımıza, bu torpaqların altındakı qızıl yataqlarına göz dikməzdilər. Heydər Əliyevlə söhbətimizdə toxunduğumuz digər məsələ Zod qızıl mədəninin Ermənistan tərəfindən talan edilməsi idi.
yaxşı xatirimdədir. İşlədiyim ilk 4 ay ərzində Kəlbəcəri başdan başa gəzdim. Yolumu Zod Qızıl mədənindən də saldım. Bədnan qonşularımız Basarkeçər tərəfindən irəliyir, Azərbaycan ərazisində geniş qazıntı işləri aparır, Azərbaycanın sərvətini, qızıl yataqlarını talayırdılar. Ermənistanın qazıntı apardığı torpaqların əksər hissəsi Azərbaycanın idi. Bakıda isə ermənipərəst dairələr bunu bilib susurdular. Bir müddətdən sonra Zod Qızıl mədəni və Kəlbəcərin inkişaf problemləri ilə bağlı təkliflərimi hazırlayıb Bakıya gətirdim. Kəlbəcərdə zəngin qızıl yataqları vardı. Təəssüf ki, keçmiş illərdə, yəni 50-ci illərdə qızıl yataqlarını axtarıb, araşdırıb, sonra onların istismar edilməsi, yəni qızılın çıxartılması ilə məşğul olmamışdılar. Bu da o vaxtlar həm Azərbaycan rəhbərlərinin fərəsəsizliyi, ağılsızlığı nəticəsində. Bəlkə də o vaxt Azərbaycanda bizim iş başında ermənilər çoxdur. Onların xəyanəti nəticəsində olmuşdur. Ki, Kəlbəcər rayonunda olan o qızıl yataqlarını sonra bağlamışdılar ki, bunlar bu perspektivli deyil, yəni bunun iqtisadi səmərəsi yoxdur. Ama siz Kəlbəcərlər bilirsiniz, o Cəmruh rayonundan bizi Kəlbəcər rayonunun arasındakı o dağ ki var, o dağın o tərəfində Ermənistan hələ 50-ci ildən o qızıl yataqlarını işlətməyə başlamışdır. Zod, bəli, Zod yatağıdır. Zod yeridir. Onu işlətməyə başlamışdılar. Orada qızıl çıxartmağa başlamışdılar. Və qızıl istehsalına da başlamışdılar. Və sonra o yerə gəlib çatmışdılar ki, o dağın altından demək, tunel açmışdılar, gəlib artıq bizim Azərbaycan ərazisinə, Kəlbəcər ərazisinə keçib, qızılı başlamışdılar bizim tərəfdən çıxartmağa. Tək dağın altından yox, dağı aşıb keçib bizim tərəfə də başlamışdılar. Bu təxminən 70-ci illərin sonundaydı. Tarixə qovuşan illərim kitabında bu məsələni Nadirov belə nəql edir. Həmin tarixi görüş zamanı bildirdim ki, 1000 hektardan çox torpaq sahəsi tamamilə yararsız hala salınıb. Üstəlik ermənilər həmin mədənə doğru dəmir yolu da çəkiblər. Heydər Əliyev dərhal köməkçisinə tapşırdı ki, təcili büro üzvlərini toplasın. Yığıncaq zamanı məlum oldu ki, Heydər Əliyev ermənilərin o tərəfə dəmir yolu çəkməsindən xəbərdardı. Bunun nə məqsədlə edildiyi isə indi tam aydın oldu. Sonra toplaşanlara tapşırdı ki, həmin məsələnin ətraflı öyrənilməsi üçün xüsusi komissiya yaradılsın. Məni də o komissiyaya daxil etdi. Bu məsələni sən qaldırmısan, deməli, mənə məlumatı da sən verəcəksən, dedi. Beləliklə, tez bir zamanda biz sübut etdik ki, ermənilərin istismar etdiyi torpaqların düz 83%-i Azərbaycana məxsusdur. Bizim üzdən İraq ermənipərəst alimlərimiz isə birə-bir yanlış fikir yaradırdılar ki, güya zod yataqları qətiyyən sənaye əhəmiyyətinə malik deyil. Perspektivi yoxdur. Komissiyanın gördüyü işlərin nəticələri barədə, ha belə faktların təsdiq olunduğu barədə Heydər Əliyevə məlumat verdim. Mənə məlumat verdilər. Həqiqət naminə deməliyəm ki, bunu ilk dəfə o vaxt Kəlbəcər rayonunda rayon partiya komitəsinin birinci katibi Nadirov gəldi, mənə böyük bir həyəcanla məlumat verdi. Mən böyük bir komissiya təşkil etdirdim, göndərdim ora. Moskvaya müraciət elədim. Moskvadan bu sahələ olan nazir vardı, Lamaka. Onu bura dəvət etdim. Ciddi danışıqlar apardım. Və orada o Ermənistan, demək, o qızıl mədəni ki vardı Zodda, onların Azərbaycan ərazisində gördükləri işin qarşısını aldım ki, bu işlərlə biz özümüz məşğul olaq. Təbii sərvətlərimizi beləcə talan edən qonşularımızın iştahları daha böyüydü. Tarixi torpaqlarımızda da göz dikmişdilər. Erməni millətçilərinin Böyük Ermənistan adlı işğalçı planları tezliklə minlərlə dinç insanın faciəsinə çevriləcəkdi. Müzik
Kəlbəcər və Laçın coğrafi baxımdan o zamanki Dağlıq Qarabağ Muxtar vilayəti ilə Ermənistanın arasında yerləşdiyindən düşmənin Miyaltsum birləşmə planına mane olurdu. Qarabağ münaqişəsinin başlanması, hadisələrin təhlükəli inkişafı, dinç insanları faciəli hadisələrə yaxınlaşdırırdı. Kəlbəcərin çox da uzaq olmayan keçmişində, 1918-ci ildə naxaləf qonşuların törətdikləri qanlı olaylar unudulmamışdı. Sümüklü dərə qətləamının törədildiyi yeri, insan sümüklərinin hələ də qaldığı həmin o dərəni Nadirova o zamanki Dağlıq Qarabağ Muxtar vilayətinin Dövlət Təhlükəsizlik Komitəsinin rəisi Polkovnik Dubrovin özü göstərmişdi. Dövlət Təhlükəsizlik Komitəsinin məxfi saxladığı bu məlumatı əldə edən və o dəhşətli mənzərəni unuda bilməyən Nadirov artıq dəqiq bilirdi ki, düşməndən nə desən gözləmək olar. Vaxt oldu ki, demək, Kəlbəcərlə Mardakirt arasındakı olan yol bir dənə yoldur. O yol bağlandı. Tək keçmək, getmək, gəlmək mümkün olmadı. Bu zaman gəldi yadıma sömürlü dərə əhvalata düşdü. 1905-ci ildə demək ki, vaxt oruç gün, deməli Azərbaycandan Qılıçlı kəndinin yanı deyilən bir yerdən dar bir yol var. Dar bir yol var. O yolu ermənilər bağlayıb, bununla da bir 50-60 min Kəlbəcərlini Azərbaycanlı demək hamısı şəhid ediblər. Və o sümürlü dərədə bir nəfər də adam salama çıxa bilməyibdi. Sümürlü dərə saatlarda durur. Kəlbəcər növbəti dəfə düşmən mühasirəsinə düşməməlidir. İkinci sümüklü dərə faciəsinə yol vermək olmaz. Sözün birbaşa və məcazi mənasında çıxış yolu düşünmək lazımdır. İnqilab Nadirov təcili olaraq Dəli Dağın sinəsindən Kəlbəcər-Laçın yolunun, Murov Dağdan da Kəlbəcər-Gəncə yolunun çəkilməsinə qərar verdi. Ondan sonra mən bütün əhalini yığdım. Bütün əhalini. Çıxış yolu nədir? Ölümdürüm mühərbəsidir. Demək, bir gün içərdən sonra cilas keçirdik. Nə qədər asaqqallar var, Meşə bəyi var. Nə bilim, başqa idarəli dişləyən adamlar var. Hə, bu cür adamlar hamısını yığıb məsləhət keçirdim. Bir gün səhərdən aşamadım. Bu qərar gəldi ki, nəyin hesabını olsun, buradan yol çəkilməlidir. Başladıq bu işə, bütün cəmaat hamısı səfərbərliyə alındı. Biz birinci qərara gəldik ki, Dəli Dağdan yol çəkəcəyik. Niyə? Ona görə ki, Dəli Dağdan Laçına yol daha çox rahat idi. Nə mənada? Oradan bir cığır gedirdi. Dəli Dağdan keçmə şərti ilə bir cığır gedirdi. Oranı çəkmək təkcə asan deyildi, çünki onun proyektini hazırlayı ilə filan. Ona görə də birinci növbədə adamdan yığışdı, məsləhətləşəndə dedi ki, gəl dağı çəkək. Elinçinə də başladıq, deməli, mart ayının əvvəlində başladıq onu, gəldik, onu çəkdik. Ondan sonrasına Kəlbəcərin demək, Yansaq kəndinə, Xandar rayonunun Toğana kəndinə qədər yol çəkdik. Dəli dağın, Murov dağın sinəsini yollar çəkib, xoş xəyala çox dalmışam. Fədakar Kəlbəcərlilər onu tək buraxmadılar. El gücü sel gücünə çevrildi. 1988-ci ilin sentyabrında artıq bu yollar istismara hazır olaraq istər Laçının, istərsə də Kəlbəcərin, Azərbaycanın qalan hissəsi ilə əlaqəsini təmin etdi. Diqqət, diqqət! Ermənistan qoşunları giriblər Kəlbəcər rayona və Laçının şümal kəndlərinə. Biz sakinlərə yol veririk, yollar bağlıdır. Onsuz da sizin qaçmağa heç yeriniz yoxdur. Gördüyünüz bu kadrlarda Türk qanına susamış şərəfsiz quldur Monte Melkonyan Kəlbəcərlilərə bütün yollarınız bağlıdır deyəndə görünür bilmirdi ki, hələ 5 il bundan öncə salınmış Murov yolu da mövcuddur. O yol ki, 60 minə yaxın Kəlbəcərlinin, 30 minə yaxın Laçınlının və 100 minə yaxın Qərbi Azərbaycanlının həyatını xilas edərək onları təpədən dırnağa dək silahlanmış bu vəhşilərin pəncəsindən qurtaracaq. Qurtaracaq ki, illər sonra həmin yolla yenidən geri dönsünlər, torpaqlarına sahib çıxsınlar, yurt yerlərini mənfur düşməndən azad etsinlər. Əgər biz bu yolun açılışını həll edə bilməsək, 50 minən artıq əhalidir, Kəlbəcərlər bunun hamısını başını kəsməlidir, öldürməlidir, neynəməlidir və s. qutarlıdır. Bununla da Kəlbəcər rayonunun Azərbaycanın əlaqəsi üzülür. Mən ölməliydim ki, onun üçün Kəlbəcərlər çıxsın. Olmaz.
Kəlbəcər şəhərini mən ürəyimin qanı ilə tikmişəm hamısını. Hər daşı, hər qayası bir səngər olan alınmaz qala, basılmaz bürk çox asanlıqla səriştəsiz, təcrübəsiz rəhbərlərin, satqın ordu zabitlərinin əli ilə satıldı. Ordu mülki şəxslərdən qabaq rayonu tərk etdi. 10 hərbi post bir gündə boşaldı. Kəlbəcərin igid oğlanları əli yalın qaldı. Köməksiz xalq 100 illərlə qazandıqları, yığdıqları, tikdikləri, malı, mülkü qoyub qaçmağa üz tutdu. Yaxşı ki, o vaxtı İnqilab Nadirovun səyi nəticəsində 3200 metr dəniz səviyyəsindən yüksək olan Mirov dağın zirvəsindən bir qeyrət yol açılmışdı. Kəlbəcər xalqı yalnız o dar cığırla özlərini 4 metr, 5 metr qalınlıqda qarın, tarın içinə vuraraq sürünə-sürünə dalı şələli əlində yalnız neçə illərlə qazandığı bir setqə ilə zorla açdı. Ölənlər öldü, qalanlar dizin-dizin sürünə-sürünə gəlib Gəncə və Xanlara çatdılar. İşğaldan 5 il öncə salınmış Murov yolu Kəlbəcərlilər üçün nicat yolu. 28 illik işğal dövründə həsrət və ümid yolu. Nəhayət, müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə qüdrətli Azərbaycan ordusu üçün qayıdış yoluna çevrildi. Mən xalq üçün yaşamışam, həyatım boyu. Mən uşaqlarımı da o cür tərbiyə edirəm. Tərbiyə edirəm ki, belə olmalıdırlar, xalq üçün yaşamalıdırlar. İndi bu biraz pafosuza alınır, amma alınmasın, xahiş edirəm. Heydər Əliyev Məktəbinin əlaçı məzunu yaşının bu ahıl çağına baxmayaraq yenə də qrup yaratmaqdan, insanlara, xalqa, vətənə xidmətdən düşünür. Bir də öz ustadının Ulu Öndərin məktəbini keçdiyi üçün qürurlanır. Ən böyük arzusu isə həm öz övladlarına, həm də bütövlükdə Azərbaycan balalarına Heydər Əliyevin duhasını tanıtmaq. Onların da bu şərəfli yolla addımladıqlarını görməkdir. Odur ki, Heydər Əliyev məktəbinin çətin sınaqları və şərəfli nəticələri barədə danışmaqdan usanmır. Vaxtı ilə ona həyat dərsi vermiş böyük müəllimindən aldığı qiymətli bilgiləri başqalarına da ötürməkdə davam edir. Etiraf edək ki, İnqilab müəllimin öz amalına, xalqına, vətəninə və ustadına sədaqəti onunla bir neçə ay ərzində mütəmadi olaraq təməsdə olan yaradıcı heyətimizə də böyük dərs oldu. Bu qiymətli həyat təcrübəsini mümkün qədər çox insana ötürmək üçün İnqilab Nadirova uzun ömür, tükənməz enerji diləklərimizlə.